Yer səmasında görünən ən parlaq ulduz Sirius. Onun görünən parlaqlığı -1,46 magnitudadır. Astronomiyada bu rəqəm nə qədər mənfidirsə, obyekt bir o qədər parlaq görünür. Sirius gecə səmasında bu göstəriciyə görə birincidir. O, böyük köpək, Canis Major bürcündə yerləşir. Yerə olan məsafəsi isə təxminən 8,6 işıq ilidir. Sirius tək deyil. O, iki ulduzdan ibarət sistemdir. Sirius A və Sirius B. Sirius A əsas ulduzdur. Kütləsi Günəşdən təxminən 2 dəfə böyükdür. Parlaqlığı isə Günəşdən təxminən 25 dəfə güclüdür. Səth temperaturu təxminən 9900 Kelvindir. Günəşdən daha istidir. Sirius B isə vaxtilə böyük bir ulduz olub. Yanacağını bitirib və çöküb. Ölçüsü yerə yaxındır, amma kütləsi Günəşə yaxın səviyyədədir.